Mənim oğlum olsa, mən onun atası olmayan bir qızı ala bilmərəm. Çünki mən elə ailəmdən, doğulduğum ailədə görmüşəm ki, evin kişisi kişi olmalıdır. Kişi xarakterli olmalıdır. Kişi tabeçiliyini anlamayan qadın heç vaxt heç kəsin oğlunu xoşbəxt edə bilməz. Sütunlu ola bilməz. Biz bu dünyada qadınıq. Baxın, imkanlı da qadın ola bilərik. Möhtəşəm təhsilimiz ola bilər. Sözümüzün kəsəri ola bilər. Ölkədə söz kəsəri ola bilər bizdə. İnsanlar hörmət eləyə bilər bizə. İnsanlar sevə bilər bizi, pərəstişkarlıq da edə bilərlər. Belə olmaq da istəyərlər. Amma siz xanım qapını açıb evinizə girəndə sizin də tabe olduğunuz o kişi var. Onun sözü sizdən bir pillə yuxarıda gələcək. Zaten bu belə olmasa siz xoşbəxt olmayacaqsınız ki. Yəni siz əgər bir qadın kimi elə həmişə ona ultimatum verim, elə belə məcbur eləyim, idarə eləyim, bununla bir qadın xoşbəxt. Biz qadınlar, biz bizdən güclü kişinin yanında Sizə xoşbəxt sizə Nigar xanım, qadınlara əzizlənmək yaraşar. Qadınlara necə deyim, naz eləmək yaraşar. Qadınlara sevgi yaraşar, amma kişi ilə yarışmaq yaraşmaz. Tağı müəllim, mən sosial şəbəkədə o qədər şey mənə indi yazırlar da qızlar. İnanın ki, mən indi bir çox qadınlarda, bilmirəm efirə gedəcək bu sözüm yoxsa yox, bunu zəhmət olmasa heç cürə də təhqir kimi qəbul eləməyin. Çünki bilirsiniz bu düzdür. Yəni mən də nə edeyim, ağzımı bağlaya bilmirəm, düz danışan adamam.